Herkese salam dostlar. Bugün yeni bir video ile karşınızdayıq. Bu videoda biz buraxılış imtahanına necə hazırlaşmaq lazımdır bu barədə danışacağıq. Bildiyimiz kimi artıq buraxılış imtahanına sayılı günlər qalıb və bu gün ərzində siz əgər bilmirsinizsə ki, buraxılış imtahanına doğru şəkildə necə hazırlaşmalıyıq, onda düzgün videodasınız və bu videoda biz bütün bu barədə ətraflı danışacağıq. Və dostlar, nəzərinizə çatdırırım ki, Aytazla mən buraxılış imtahanında yüksək bal toplamışdıq. Bu videoda hansı səhvlər etmişdik və necə plan qurduq ki, yüksək bal topladıq, bu haqda danışacağıq. Və əgər sizin hər hansı bir çətinliyiniz varsa, rəy bölməsində qeyd edin, biz də sizə dəstək olaq. Və həmçinin suallarınızı Instagram üzərindən də bizə ünvanlaya bilərsiniz. Aytaz Kənan altdan xətt yazsaz Instagram səhifəmiz çıxacaq. Və həmçinin də videonun aşağı hissəsində qeyd edəcəyik. Və dostlar, biz bu videonu çəkərkən sizin qarşınızda iki böyük təcrübə dayanıb, hansı ki biri 2 il hazırlığa gedərək 530 bal ətraf toplayıb və mən isə 7 ay cəmcümətana hazırlaşaraq və əvvəldən də təbii ki backgroundum var idi, 601.1 bal toplamışam. Gəlin görək bu iki fərqli insanın sizə verə biləcəyi iki fərqli təcrübə nədir? Mənim metodumu kullanmışlar. Mən dediyim qaydalara əməl edin, yaxşı olacaq hər şey. Və dostlar, ilk növbədə olaraq vurğulamaq istəyirəm ki, buraxılış imtahanı həqiqətən də stresli bir imtahandır. Niyə görə stresli bir imtahandır? Çünki ilk verdiyiniz bir imtahan olduğu üçün artıq insan istər-istəməz həyəcana qapılır ki, buraxılış imtahanını birdən pis versəm necə olacaq? Daha sonra blok imtahanında insanın stresi 2 qat çoxalır. Buna görə də bütün bunları yaşamamaq üçün sizə məsləhətim odur ki, videonu sona qədər izləyin. Çünki qızıl dəyərli məsləhətlər verəcəyik və siz əgər bu məsləhətləri bilsəz, həqiqətən də heç bir problemlə rastlaşmayacaqsınız. Və dostlar, bildiyimiz kimi buraxılış imtahanı 3 əsas fəndən ibarətdir. Azərbaycan dili, riyaziyyat və ingilis dili. Və biz istəyirik ki, iki fərqli insan olaraq və iki fərqli şəraitdə oxuyan bir insan olaraq öz fərqli təcrübələrimizi və həmçinin dərs oxuma prosesimizi sizinlə bölüşək ki, sizə də bu bir qədər aydın olsun. Çünki ötən videolarda mənə çoxlu suallar gəlirdi ki, bəs siz necə oxuyurdunuz, dərs planınızı necə qururdunuz? İstəyirəm ki, biz bu barədə danışaq və sizi də aydınlatmış olaq. İstəyirəm ki, ilk növbədə olaraq Azərbaycan dili haqqında danışaq. Dostlar, bu fənn mənim ən çox sevdiyim fənn idi. Çünki 3-cü qrup olaraq Azərbaycan dili ədəbiyyatı həqiqətən də çox sevirdim. Lakin Azərbaycan dilində qrammatikada mənim heç bir çətinliyim olmayıb. Çünki qrammatika kitabları var. Siz o kitabı oxuyursunuz və daha sonra gedib test notusundan testləri işləyirsiniz. Və ona görə də burada mənim hər hansı bir qaranlıq məqamım qalmamışdı. Lakin Azərbaycan dilində mətnlər və açıq tipli suallar həqiqətən də mənim üçün ən çətin məqamlar idi. Məndə də qəlizli idi. Çünki bu sualların cavabı hər kəsə görə fərqli idi və mən o tipdə düşünə bilmirdim. Yəni hər zaman da bu tipli testləri işləyəndə məndə həmişə səhv çıxırdı. Yəni tutaq ki 10 sualdısa mən onun 7-sini düz yazırdımsa 4-ünü, 5-ini, 3-ünü səhv yazırdım. Ona görə də heç vaxt o sualların məntiqini çözə bilmirdim. Və bunun üçün dostlar nə etdim? Axır günlərdə artıq etibarən keçdim mən real olan imtahanları, yəni məsəl üçün 2020-ci ilin, 2015-ci ilin, 2018-ci ilin imtahanlarını götürdüm, bir-bir sınaq, yəni imtahanlarında real. Götürdüm, işlədim. Hamısını işlədim və daha sonra fərqinə vardım ki, əslində suallara necə yanaşmaq lazımdır. Məsəl üçün, mən əgər A prizmasından yanaşıb sualları həll edirdimsə, artıq A-nı başım buraxıb B prizmasından yanaşmaya başladım. Ki, fərqli bir baxış açıdan həmin suala yanaşanda, həmin sualı necə çözmək olur. Və bundan sonra gördüm ki, mən gedib başqa topluldan da həmçinin mətnləri işləyəndə artıq bu problemim həll olub. Yəni, Azərbaycan dilində mətn suallarını, açıq sualları işləmək üçün əsas taktikalardan biri ondan ibarətdir ki, öz baxış açınızı dəyişib, başqa baxış açısından baxmağı bacarasınız. Və həmçinin çoxlu təcrübəli edəsiniz ki, yəni çoxlu sınaqlar işləyəsiniz, çoxlu praktika edəsiniz ki, artıq o məqamat gəlib çatanda həyəcanlanmayasınız. Çünki insan bir çox şeyi edəndə, yəni məsələn bir addımı 4-5 dəfə təkrarlayanda, 6 dəfə təkrarlayanda artıq o addım onun üçün çox sadələşir və beyninizdə sizin şuuraltı bir çətinlik yaranmır. Mən də bunu etdim və həqiqətən də mənim üçün çox uğurlu oldu. Azərbaycan ilə bağlı deyə biləcəyim digər bir önəmli məqam ondan ibarətdir ki, bəzən elə olur ki, biz sualları səhv oxuyuruq ki, bu mənim real imtahanda da başıma gəlmişdi. Bir sualımı səhv oxumuşdum. Halbuki sual məndən başqa bir şey istəyirdi. Çalışın ki, bu məqamlara da diqqət edəsiniz. Çünki mən həqiqətən də bu səhvlərin qurbanı olmuşdum. Yəni imtahana demək olar ki, 10-15 bal arası məndə tıpqı bu səhvləri elədiyimə görə gəlmişdi. Ona görə də çalışın ki, bu səhvləri etməyəsiniz. Etməsəz həqiqətən də çox böyük avantajınız olacaq və bir qədər də bu tipli suallara qarşı soyuqqanlı yanaşırsınız. Və hər sualı ən azı 2 dəfə oxuyasınız. Bəs metodun necə idi? Yəni planın necə idi fən haqqında?
Azərbaycan dilində ümumiyyətlə planım belə idi ki, mən ümumiyyətlə bütün fənlərə qarşı bu planı qururdum, dostlar. Nəinki təkcə Azərbaycan dili. Məsəl üçün fənnin hazırlığına getdim, Azərbaycan dili hazırlığına. Evə gəldim. Evə gəldiyim andan etibarən 1 saat dincəlirdim və daha sonra dururdum. Müəllimin mənə danışdığı, məsələn, mənə öyrətdiyi hər hansı bir qaydanı üzünə bir 10 dəqiqə, 15 dəqiqə baxırdım. Oxumaq, əzbərləmək demirəm. Sadəcə baxmaq, göz yaddaşı yaratmaq. Daha sonra mən o kitabı bağlayırdım. Keçirdim, məsələn, sabah hansısa bir hazırlığım varsa onu oxuyurdum. Daha sonra mən həmin mövzu yenidən qayıdırdım. Yəni bu bütün mövzularda, yəni bütün fənlərdə məndə təkrarlanırdı. Dostlar, əgər hər hansı bir şey öyrənirsinizsə, onu həmin gün bərkitmirsinizsə, yəni o mövzudan əlinizi üzün. Çünki insan beyni elə bir yapıya malikdir ki, siz əgər bir mövzunu öyrəndiyiniz andan etibarən bərkitməsəz, onu beyninizdə oturtmasanız, yəni nə qədər mövzu öyrənirsə öyrənin, nə qədər belə deyim də test işləyirsinizsə, onun heç bir faydası olmayacaq. Ona görə də çalışın ki, istər Azərbaycan dili olsun, istər ingilis dili olsun, istər riyaziyyat olsun, mövzunu öyrəndiyiniz andan etibarən evə gəlin, bərkidin. Yəni demirəm əzbərləyin, birə-bir cümlələr əzbərləyin, elə bir şey yoxdur. Amma o həmin mövzunu dərk etməyə çalışın ki, mən bu gün nə öyrəndim və əsas bu, necə deyim, qaydanın məğzi nədir? Yəni öz beyninizdə özünüzü otuzdurun da, yəni bu mövzunu. Deməli dostlar, indi mən hansı metoddan istifadə edirdim, planımı necə qurmuşdum Azərbaycan dilində, bundan danışacağam. Yəni mən düzünü desəm, ən sevdiyim fən riyaziyyat idi. Yəni sual verə bilərsiniz ki, riyaziyyatı bu qədər yaxşı bilirdinsə və sevirdinsə, niyə 3-cü qrupa verdin? Sadəcə o ixtisaslara görə 3-cü qrupa verməli oldum, amma yəni buraxılış imtahanında riyaziyyat topladığım bal Azərbaycan dilindən yüksək idi. Amma Azərbaycan dilini sevirdim. Necə? Yəni qrammatika demək olar ki, çox asan idi mənim üçün də. Yəni qrammatika elə bir şeydir ki, yəni məsəl üçün isim, feil, xəbər, bunların hamısının qaydası var. Yəni qaydanı düzəlməli şəkildə öyrənsəz və qaydanı öyrəndiniz, onun testini işləməlisiniz. Yəni həmin günün testini işləyin ki, onu bərkitsin sizdə. Artıq yəni ən böyük məsləhətim bu olardı ki, sizə yəni məsələn bir qaydanı qurtardınız, test toplusundan onun suallarını işlədiniz və digər mövzuları keçdikdə isə qayıdıb o sualları və qaydanı təkrar oxuyun. Çünki təkrar biliyin anasıdır. Həqiqətən də təkrar elədikcə sizin beyninizdə o möhkəmlənir və yaddan çıxara bilmirsiniz. Mən şəxsən belə edirdim. Yəni artıq mən mövzunu qurtarırdım. Mövzunu qurtardıqda da mən birinci mövzuları 2-3 dəfə təkrar edirdim ki, bunun da xeyri oldu. Mətn sualları həqiqətən də insanı yoran, necə deyim, yəni çox tələbə xoşlamır mətn sualları. Çünki həm vaxt azdır. Məsəl üçün mətn suallarını oxuyuruq, görürük ki, məsələn sinonim istəyir, hər hansı bir sözün sinonimi və ya antonimi, biz o mətndə tapa bilmirik. Amma bir digər sizə məsləhətim olardı ki, birinci, bu biz IELTS-da da, yəni tələbələr bu taktikanı istifadə edir. Yəni sualları birinci göz gəzdirin. Məsələn 5 dənə sual varsa göz gəzdirin ki, sizdə nə istəyir. Yəni siz mətni oxuyanda nəyə daha çox fokuslanmalısınız. Məsəl üçün sualların birində soruşur ki, 3-cü abzasda filan sözün antonimi nə idi? Siz artıq bilirsiniz ki, söhbət 3-cü abzasdan gedir. Mətni oxuyanda 3-cü abzası qeyd edirsiniz. Sonra 3-cü abzası daha yaxşı şəkildə, diqqətli şəkildə oxuyursunuz ki, mənim bu haqqda sualım olacaq. Və yəni inanın ki, yəni test edib yoxlaya bilərsiniz ki, bu taktika çox adamda yəni kömək eləyir. Məncə sınamağa dəyər. Və dostlar, mən də belə bir məqam vurğulamaq istəyirəm ki, ümumiyyətlə təkrar məsələsində Kənana həqiqətən çox qatılıram. Yəni nə olursa olsun, çalışın ki, hər gün, yəni 1 saat, 2 saat olmasa belə, yarım saatınızı, 15 dəqiqənizi həmin günün hazırlığına və yaxud da həmin gün hazırlığa getdiyiniz dərsə həsr edə bilərsiniz təkrarına. Bu həqiqətən çox önəmlidir. Çünki siz gündə 15 dəqiqə, tutaq ki, yarım saat eləsəz təkrarı, bu artıq həftə ərzində görün nə qədər bir böyük bir zaman eləyir sizə təkrar üçün və hər fənni, yəni öz günündə təkrarlasaz, görün hər fəndən nə qədər təkrar eləmiş olursunuz. Ona görə də məncə təkrarı mütləq şəkildə buraxmayın və çoxlu təkrar eləyin. Çünki çoxlu təkrarladığınız hər hansı bir mövzunu imtahan zamanı unutma kimi bir ehtimalınız artıq olmur. Və dostlar, gəldik riyaziyyat fənninə. Riyaziyyat fənni demək olar ki, bir çox tələbənin yararlı yeridir. Amma mən deyərdim ki, yəni riyaziyyat mənə digər fənlərdən çox asan gəlirdi. Onun səbəbi bəlkə də mənim çox vaxt ayırmağım idi riyaziyyat fənninə və daha çox çalışma elədiyim üçündür.
Yəni riyaziyyat fənni elə bir fəndir ki, burada yəni sistemli şəkildə dərs oxumaq lazımdır. Yəni məsəl üçün bu günləri mən həndəsi fiqurlardan üçbucağın mövzusunu oxuyurdumsa, testini işləyirdimsə, sabahsı gün kvadrat eləyirdim. Artıq sonra düzbucaqlığını eləyəndə təzədən qayıdırdım üçbucaqla kvadratı mövzusunu bir də oxumağa və bir də təkrar eləməyə. Çünki belə deyim, buraxılış imtahanından bir ay qalmış, mən yəni riyaziyyat fənninə hazırlığa 6 dəfə gedirdim. Yəni bəzən olurdu ki, həftədə 6 dəfə, gündə 2 dəfə, bəzən 3 dəfə olurdu. Səhər, günorta, axşam. Yəni belə deyim də, riyaziyyat fənni mənim üçün elə bir fən idi ki, yəni ancaq işləməli idim. Yəni test olbusunun az qala mən 3-cü dəfə təkrar edib qurtarmışdım, 4-cü dəfəyə keçirdim. Yəni burada şərt odur ki, mən test olbusunda suala baxırdım, mən cavabını bilirdim. Amma elə deyil, əzbərləmək kimi deyil. Məsləhətim də o deyil ki, əzbərləyəsiniz. Sadəcə məntiqlə yadda saxlamalısınız. Məsələn, üçbucağın müəyyən qaydaları var. Medianın tapılması və ya sahəsinin tapılması, onları mən məntiq şəkildə yadda saxlayırdım. Çünki belə əzbər şəkildə yadda saxlayanda, inanın ki, imtahanda, əsl real imtahanda, yəni insanın yadından çıxır. O qədər düsturlar insanın beynində fırlanır ki, artıq bilmirsən ki, bu üçbucağın yoxsa bu kvadratındır. Ona görə də mən məsəl üçün bir sualı test opusunda tez-tez görürdüm deyə, tez-tez işləyirdim deyə artıq bilirdim ki, bu sualın düsturu beləncəsinə olmalıdır, cavab da budur. Bəs yaxşı Kənan, sən nə eləyirdin ki, səni digərlərinə fərqləndirirdi həmin hazırlıqda və yaxud da sən digərlərinə məsələn daha yaxşı idin, riyaziyyat daha yaxşı qavraya bilirdin 3-cü qrup olaraq? Mən yəni açığı belə deyim ki, yəni bayaq da vurğuladığım kimi riyaziyyatı o qədər sevirdim ki, yəni mən gecələr oyaq qalırdım, ancaq riyaziyyat oxuyurdum. Digər fənlər də oxuyurdum, amma az oxuyurdum. Yəni onunla belə gəlib yüksək bal yığdım, o da riyaziyyatın sayəsində. Yəni gecə artıq yatmamaq deyə bir istəyim yox idi də, riyaziyyat çalışmalı eləyəndə və yaxud da düsturlarla başımı yoranda daha mənə xoş olurdu, onun üçün deyərdim. Yəqin ki, səndə bu yəni ekstra sevgidən dolayı oldu. Mənim hobbim demək olar ki, mən artıq dostlar, yəni təkcə test topusundan belə deyim də, qane olmayın. Yəni mən artıq Telegram var idi da, indi də var idi. Telegramda məsəl üçün qruplar var idi. O qruplara güvənin testini atırdılar, Dövlət İmtahan Mərkəzinin testini atırdılar, dinamikanın testlərini atırdılar. Yəni köhnə illərin testlərini də mən görürdüm. Həmçinin də onları təkrar eləyirdim deyə insanın beynində, yaddaşında həkk olunur. Yəni təkcə bu riyaziyyatda deyil, yəni digər fənləri də bir dənə test topusundan deyə qane olmayın. Digər nəşriyyatlardan, məsələn, güvəndir, hədəfdir. Yəni onların testlərini işləyin ki, daha çox yaxşı biləsiniz. Və bu sırada mənim hələ də yəni 1-ci kursa qədər telefon olmayan Aytac və Telegram ilə bilməyən Aytac. Mən öz riyaziyyat təcrübələrimi sizinlə bölüşüm. Dostlar, mənim riyaziyyatla bağlı bütün bilgilərim və bütün necə deyim də, topladığım balın hamısı atamın sayəsindədir. Çünki mənim atam riyaziyyat və fizika fənlərini çox yaxşı bilir həqiqətən və məni də hər zaman yəni qoyub qarşısına məşğul olurdu uşaqlıqdan bəri, yəni 6-cı, 7-ci siniflərdən bəri ta bu günə qədər, yəni 11-ci sinifə qədər atam hər zaman mənlə məşğul olurdu və məşğul olması da yəni elə belə adi məşğul olmaq deyildi. Əməli başlı müəllimdən də betər məşğul olurdu və mən həqiqətən də bir sual bilməyəndə çox böyük həyəcan keçirirdim ki, mən necə o sualın cavabını bilmirəm. Atam belə çox fərqli reaksiya verirdi mənə ki, necə bilməyə bilərsən? Çünki mən sənə izah eləmişəm. Və bu baskı altında mən riyaziyyat oxumuşam, amma mən riyaziyyatı heç zaman sevməmişəm. Niyə görə sevməmişəm? Çünki mən yəni düşünürəm ki, hesablamanı zaten bilirsənsə, riyaziyyatın sənin həyatında başqa bir önəmi və rolu yoxdur. Ona görə də yəni mən düşünürdüm ki, hesablama qədəri okeydir bizə, amma elə oldu ki, yəni imtahan verməli idim təbii ki, digər şəxslər kimi. Ona görə bu bütün riyaziyyatın püf nöqtələrini bilməli idim. Amma belə canı gönüldən həvəsli olmamışam və sevməmişəm bu fənni. Lakin bu fənnə qarşı yəni necə hazırlaşırdım və necə plan qururdum desəz, dostlar, çalışırdım ki, mövzunu öyrəndikdən sonra testini işləyərkən bilmədiyim məqamları %100 şəkildə özümdən not alım. Mənim əsas işlədiyim, yəni bildiyim məqamlardan çox mənim bilmədiyim məqamlar məni narahat edirdi. Çünki mən 9-cu sinifə qədər riyaziyyatı yaxşı oxumuşam, amma 9-dan sonra artıq məndə riyaziyyat demək olar ki, çox zəif idi. Bunun da səbəbi pandemiya idi və buna görə də mən artıq heç cür məşğul olmurdum və çox az hazırlıqlara gedən biri olaraq 7 ay hazırlığa getmişəm.
Ona görə də hazırlıq da mənə çox böyük bir şey qatmamışdı. Qatmadığı üçün mən çalışırdım ki, özüm evdə təcrübə eləyim və sual işləyirdim. Əgər onu bilmirdimsə, həmin sualın qarşısından, yəni deyim, sual işarəsi və sual işarəsi qoyurdum və artıq o sual mənim üçün olurdu. Yəni ən belə deyim də apaslı sual və həmin sualı götürürdüm, atamın yanına gedirdim, atam mənə izah eləyirdi. Yəni bütün sualları, sizə çətin gələn bütün məqamları mütləq şəkildə riyaziyyatda qeyd etməlisiniz. Çünki bu Azərbaycan dili deyil, ingilis dili deyil ki, siz bunu göz ardı eləyəsiniz ki, onsuz axırı əvvəl yəni bitər öyrənərəm və yaxud da ki, nəsə eləyərəm. O sual riyaziyyatda həmin o bilmədiyiniz sual həmin günü orada mütləq şəkildə yəni sizə agah olmalıdır. Siz artıq o sualı təmiz öyrənməlisiniz ki, sonrakı misal məsələlərdə həll edə biləsiniz. Çünki riyaziyyatda ümumiyyətlə bütün fənlərdə belədir, amma riyaziyyatda bu daha çox qabaq şəkildə özünü göstərir ki, bir mövzunu düzgün bilmədən digər mövzuda nə qədər eləsəz də siz vaxt uğurlu ola bilməzsiniz. Çünki bütün mövzular bir-birlə əlaqəlidir. Buna görə də bir mövzuda hər hansı bir çətinliyiniz olsa, həmin anda o mövzudakı çətinlik aradan qalxır. Və mənim bütün fənlərdə olan dərs planım kimi bu fəndə dərs planım belə idi ki, hazırlığa getməmişdən əvvəl mütləq şəkildə bütün verilən tapşırıqları yerinə yetirirdim. Yəni hər hansısa bir gündə elə olmayıb ki, məsələn mən dərsə hazırlıqsız gedim. Bu heç vaxt yaşanmayıb. Dərsin materiallarını mütləq şəkildə oxuyurdum. Əvvəlki mövzulara bir göz atırdım. Yəni dediyim kimi göz yaddaşı çox önəmlidir. Və daha sonra isə artıq mən məsələn evə gəldikdən sonra hazırlıqdan həmin günü müəllim mənə nə izah edibsə dərsdə, onu gəlirdim bir açıb qayda kitabına bir üzünə baxırdım 10-15 dəqiqə. Daha sonra isə həmin gün yenə növbəti günün hansı hazırlığım varsa onu oxuyurdum. Yəni bu bütün fənlərdə mənim planım belə olub, spontan. Yəni inşallah bu bir məsləhətimi verim və yaxud da tövsiyəmi verim. Yəni əgər imtahana hazırlaşırsınızsa, özünüzü aldatmayın. Yəni mən çox görmüşəm ki, hazırlıqda müəllimin gözünü keçmək üçün və yaxud da özlərinə əziyyət verməmək üçün test topusunun arxasında da cavabları yazırlar. Yəni gətirirlər ki, bəs müəllim biz yazmışıq. Yəni müəllim soruşanda ki, bəs yəni riyaziyyatda ən çox bu rol oynayır da. Bəs bala bunun həll yolu nədir? İzahını yaz baxaq da. Yəni məsələn yaza bilməyəndə qalır belə. Ona görə də yəni çalışın müəllim test topusundan 200-250 sual verirsə sizə, yəni gücünüz nəyə çatırsa 100 dənə sual yaza bilirsinizsə, özünüz yazın. Gedin deyin ki, müəllim mənim gücüm buna çatdı. Yəni nəinki əlavə yazın, köçürün. Yəni özünüzü aldatmayın, çalışın ki, bu işlərdən uzaq durun uşaqlar. Yəni bütün tələbələr bunu edib açıq, amma Məncə bizim videomuza baxan hər hansı bir tələbə bunu eləməz. Çünki zaten bu videoya baxırlarsa, məncə yəni əsas məqsədləri yüksək balla universitetə qəbul olmaqdır. Ona görə düşünmürəm ki, belə bir tələbə olsun, yəni niyə də olsun. eləyənlər boynuna alsınlar, kommentdə yazsınlar ki, bəs mən eləmişəm. Və gəldik ən əsas məqama, ingilis dilinə. Çünki bildiyiniz kimi ingilis dili yad bir dil olduğuna görə bir çox insan, yəni bir çox tələbə bu prosesdə əziyyət çəkir və ingilis dilində tam olaraq, yəni listeningi başa düşmür və yaxud da ki, ümumiyyətlə qrammatik suallarda çətinlik çəkir. İstəyirəm ki, sizə qısa bir, yəni ingilis dili müəlliməsi olmuş bir şəxs kimi sizə öz məsləhətlərimi verim və tələbələrimə də bu məsləhətləri verirdim. Dostlar, çalışın ki, qrammatik suallara belə deyim, sizin yadınızda necə qalırsa, sizə necə rahatdırsa, o şəkildə əzbərləyəsiniz və qrammatik sualları əzbərləyərkən özünkiləşdirə biləsiniz o qrammatikanı. Məsəl üçün, zamanları öyrənirsinizsə, sizə müəllim zamanları məsələn elmi cəhətdən izah edirsə, başa düşmüşsə və kitabda elmi cür yazılıbsa, açın, tutaq ki, bir ingilisin danışığına qulaq asın, onun istifadə etdiyi məsələn zaman tiplərinə baxın və belə zaman daha rahat öyrənin. Yəni mənim sizə verə biləcəyim əsas məsləhət ondan ibarətdir ki, ingilis dilini yad bir dil olaraq baxsaz, yəni mən bu dili heç vaxt öyrənə bilmərəm, bu yad bir dildir, nətər öyrənəcəm falan, bu tipdə baxsaz, heç vaxt öyrənə bilməyəcəksiniz zaten. Siz həmin dili özünkiləşdirsəz, amma yəni öz diliniz kimi qəbul eləsəz və onu sizə necə rahatdırsa, o şəkildə öyrənsəz, artıq bu zaman sizə hər hansısa bir dili öyrənmək çətin gəlməyəcək. Və digər bir vacib məqam ondan ibarətdir ki, mən ingilis dilində qrammatikam yaxşı idi, yenə də mən listeninglərdə çətinlik çəkirdim. Bunun üçün nə edirdim? Dostlar, listeningdə bəzən elə olur ki, biz məsələn hər hansı bir ifadəni eşidirik və bu ifadə bizə sonrakı sualların cavabında önəmli olur. Mən ilk növbədə suallara göz gəzdirirdim listeningdə. Daha sonra listeningi, yəni müəllim qoşarkən listeningi, eşitdiyim hər bir cümləni qısa-qısa yazırdım. Yəni əgər onun ingiliscəsini, yəni ingilis sentences yazmağa, ingilis cümləsi yazmağa vaxtım olmasa belə, çalışırdım ki, eşitdiyim kimi, yəni necə eşidirəmsə, tutaq ki, I have, tutaq ki, 2 books. Mən necə eşidirəmsə onu elə yazım. Yazırdım. Daha sonra da listeningdə artıq mən o sualları işləmək üçün, yəni listening sönəndən sonra suallara baxanda orada yazdığım şeylərə uyğun olaraq artıq mən sualların cavabını bilirdim.
Yəni əgər tutaq ki, siz dinləyərkən suallara cavab tapa bilmirsinizsə listeningdə, çətinlik çəkirsinizsə ki, məsələn mən qaçırtdım o birinci sualın cavabını, ikinci, üçüncü, dördüncüyə də baxa bilmədim. Ona görə də bu taktikadan istifadə edə bilərsiniz və həqiqətən çox yararlı taktikadır. Eşitdiyiniz hər bir şeyi qısa olaraq not alın. Daha sonra da birinci yəni cəhdə bunu eləyin. İkinci cəhdə də məsəl üçün sualların cavabına baxın və artıq siz orada yazdıqlarınızla imtahan sualları arasında olan bir oxşarlığı görəcəksiniz və rahat şəkildə də belə deyim də suala cavab tapacaqsınız. Mən 2 sualımı listeningdən öncə düz yazmışdım. Yəni eşitdiyimi tam eşitməmişdim. Eşitdiyimi özüm yazmışdım deyə, yəni yazı şəkildə yox da tələffüzünü yazmışdım. Sonradan uyğunlaşdırdığım cavablarla düzgün cavabı tapmışdım. Bəli, bu belədir, həqiqətən də belədir və bu təkcə ingilis dilində dövlət imtahanında belə deyil dostlar. Gələcəkdə siz IELTS-ə hazırlaşarkən görəcəksiniz ki, həqiqətən də listening prosesində çox sürətli danışırlar və onlar sürətli danışdığı üçün siz avtomatik olaraq cavabı yəni belə deyim də vaxt eləyib yaza bilmirsiniz. Ona görə də özünüzə qısa-qısa notlar götürəndə daha sonradan sizə vaxt verilir məsələn. Həmin vaxt ərzində həmin sualın cavabını artıq tapa bilirsiniz. Təbii ki də yəni siz belə etməyə də bilərsiniz. Sizin fərqli metodunuz da ola bilər. Siz həmin sualı ilə deyildik mi rahatlıqla başa düşür cavabını da yaza bilərsiniz. Amma bu təbii ki mənim çətinlik çəkənlərə olan bir məsləhətimdir. Əgər çətinlik çəkmirsinizsə nə yaxşı. Mən ingilis dilində tövsiyələrim ola bilərdi ki, yəni artıq 3 yaşında uşaqdan soruşsa ingilis dili öyrənirsən deyəcək hə. Çünki ingilis dili beynəlxalq dildir, yəni hər yerdə lazım olur. Yəni təkcə buraxılış imtahanında deyil, IELTS imtahanı verəndə biz xarici təhsil alırıq. Yəni bura gəlmək üçün də, xaricə getmək üçün də ingilis dili çox vacib rol oynayır. Gəldikdə isə imtahan necə olur ingilis dilində? Yəni qrammatika sualları məncə sadədir. Yəni test toplusu kifayətdir. Yəni ingilis dilində demərəm ki, özünüzə əziyyət verin, güvəndən işləyin, hədəf toplarını işləyin. Yəni mən test toplusunu işləmişdim, kifayətdir. Çünki qrammatika sualları asan düşür. Yəni təbii ki, siz qaydalara bələd olsanız. Belə mətn suallarına bayaq Azərbaycanda dediyim kimi çalışın, birinci sualları oxuyun, görün sizdə nə istəyir, nəyi soruşur. Sonra mətni oxuyun, çünki dostlar, məsəl üçün sualları oxumadınız, mətni başlayıb oxuyursunuz. Sizin bir 2-3 dəqiqəniz getdi. Sonra suallara baxırsınız, görürsünüz ki, suallar yaddır sizə. Təzədən qayıdıb bir də mətni oxuyursunuz. Artıq 5-10 dəqiqəniz sizdən buradan gedir. Ona görə birinci sualları göz gəzdirin, 1 dəqiqənizi vaxt ayırmayacaq. Sonra təzədən mətni oxuyanda görəcəksiniz ki, bu sualın cavabı burdadır, bir ikinci abzazda. İkinci abzaz daha yaxşı şəkildə oxuyursunuz, cavabı tapırsınız. Yəni mətni oxuyaraq cavabı tapırsınız. Bir daşla 2 quş vurursunuz. Listening bölməsinə gəldikdə dostlar, yəni buraxılış imtahanı verən ərəfələrdə mənim də ingilis dilim çox zəif idi. Yəni mən artıq nə edeyim, nə ağarım deyə düşünərkən, mən ingilis dilini inkişaf elətdirməkdən ötürü mən ingilis dilli cizgi filmlərə baxırdım. Yəni çünki cizgi filmlərin dili biraz asandır deyə, yəni qəliz deyil. Sözləri başa düşə bilirdim, yeni sözlər öyrənə bilirdim və qulağım artıq adaptasiya olurdu ki, bu sözün tələffüzü necədir. Ona görə hazırlığa gedərkən və yaxud da gəzməyə gedərkən, harasa gedərkən qulaqcığı taxıb ingilis dili bir videoya, podkasta qulaq asın ki, öyrəşə bilərsiniz. Və dostlar, gəldik ən əsas məqama, hər kəsin etdiyi səhvlər. Yəni çox tələbə buraxılış imtahanında bu səhvləri edir. Başlayaq. Və dostlar, ümumiyyətlə imtahanın formatından və imtahan tipindən asılı olmayaraq, mənə elə gəlir ki, bütün tələbələrin etdiyi ən önəmli səhvlərdən biri zamanlarını düzgün bölməməsidir. Dostlar, imtahan elə bir şeydir ki, yəni əgər imtahanda hər hansı bir fən varsa, onun yəni necə deyim, tipindən, formatından asılı olmayaraq siz həmin fənlərin hər birinə zaman ayırmalısınız. Yəni buna görə də çalışın ki, hər bir fənnin özünün ayrıca zamanı olsun və həmin fənni ayrıca müəyyən bir zamanda oxuyasınız. Siz indi burada deyə bilərsiniz ki, məsəl üçün mənə X bir fən 100 bal verir, başqa bir fən məsələn daha çox bal verir. Mən niyə görə həmin fənlə məsələn tutaq ki 150 bal verəni bir eyni şeydə tutum, yəni eyni gücdə tutum, eyni dəyərdə tutum. Təbii ki də mən demirəm ki, siz həmin fənni daha az oxuyun, məsələn digərini daha çox oxuyun. Yəni bunu demirəm. Niyə görə demirəm dostlar? Çünki bilmək olmaz siz o fənni nə qədər yaxşı bilirsiniz. Məsələn düşünürsünüz ki, Azərbaycan dili mənə çox bal verir, mən Azərbaycan dilini daha çox oxuyuram, amma məsələn ingilis dilini az oxuyursunuz. Siz onu bilə bilməzsiniz ki, əslində sizin ingilis dilindən qazandığınız bal bəlkə də Azərbaycan dilindən qazandığınız
qazandığınız baldan daha yüksək ola bilər. Ona görə də hər bir fənnə məncə eyni qədər yanaşmalısınız və hər bir fənni hər bir mövzunu, daha doğrusu fənni mövzusunu mükəmməl bilməyənə qədər həmin mövzudan əl çəkməməlisiniz. Çünki imtahan elə bir formatdır ki, sizin nəinki biliyinizi yoxlayır, həmçinin həyəcanınızı, sizin vaxtı düzgün idarə etmə bacarığınızı da yoxlayır və siz həmin anda elə bir səhv edə bilərsiniz ki, o mövzunu, yəni o mövzuda qoyduğunuz hər hansısa bir boşluq sizə imtahanda çox baha başa gələ bilər. Ona görə də çalışın ki, hər bir fənnə düzgün şəkildə zaman ayırasınız və hər bir fənni açıq beyinlə, yəni təmiz beyinlə oxuyasınız. Çünki əslində mövzuları, yəni belə deyim, yorğun halda oxumaq da insana müəyyən qədər mənfi təsir göstərir və həmin mövzunu sizin dərk etmə bacarığınız da aşağı düşür. Ona görə çalışın ki, bütün mövzuları gümrahkən oxuyasınız və o sizin yadınızda daha çox qalacaq. Və mənə görə digər bir vacib məsələ də tələbələrin asan suallarda səhv etmələridir. Nəinki çətin suallarda. Bu həqiqətən də çox ciddi məncə bir problemdir. Çünki biz çətin sualları görürük ki, məsələn bu sual çətindir. Ona daha çox fokuslanırıq. Onu belə beynimizə daha çox həkk eləyirik. Nəinki asan sualları və bəzən o çətin sualların stresindən biz asan sualları səhv yazmış oluruq. Buna görə də nə etməliyik? Mütləq şəkildə asan sualları da ciddiyə almalıyıq və bütün sualları oxuyarkən dediyim kimi ən azı bütün sualları 2 dəfə oxumalısınız. Yəni bir sual oxudunuz, onu başa düşdünüz, daha sonra bir də oxuyun. Bəlkə orada elə bir şey soruşur ki, siz onu birinci dəfə oxuyanda tam olaraq başa düşmürsünüz və buna görə də səhv yazırsınız. Ona görə də bütün sualları 2 dəfə oxuyuruq və o an həyəcan etmirik və ola bilər ki, hər hansı bir məqam sizin yadınızdan çıxıb. Yadınızdan çıxıbsa da həmin sualı saxlayın, bildiyiniz, yəni əmin olduğunuz 100% sualları yazın, daha sonra ora qayıdın. Və dostlar, yəni mənim sizə ən böyük məsləhətim o olardı ki, yəni çox tələbə bu səhvi eləyir. Bəlkə də bu videonu izləyənlər tələbələr deyir, amma eləməyin. Mən şəxsən imtahanıma bir həftə qalmış belə sınaq imtahanında iştirak eləmişdim. Yəni sınaq imtahanında çox iştirak eləmək sizin faydanızadır, heç bir ziyanı yoxdur. Bəzən düşünürsünüz ki, bu mövzunu mən öyrənməmişəm, sınavda düşəcək, gedim yazmayım, yəni iştirak eləməyim. Eybi yoxdur, öyrənməmisiniz, gedib tanış olacaqsınız, sonra gəlib təzədən o mövzunu oxuyub bələd olacaqsınız. Yəni sınaq imtahanının qiyməti 10 manat, 15 manat, maksimum olsun 20 manat. Siz yəni bu pulu vermə heyfiniz gəlirsə, imtahan bir dəfə olur. İmtahanı verəndən sonra siz peşman olmağınız o məbləğdən dəyərli deyil. Ona görə də çalışdığınız qədər sınaq imtahanlarda ayda bir dəfə və yaxud da 2 həftədən bir iştirak eləmək sizin faydanızadır ki, siz yəni real imtahan havasına girirsiniz ki, mən yəni stresimi oldum, mən sualları vaxt ayıra bildimmi? Aytəzin dediyi kimi, yəni mənim bir sinif yoldaşım var idi. Yəni sualları çatdırmamışdı deyə riyaziyyata əlavə vaxt ayırdı. Azərbaycan dili, ingilis dili qaldı belə. Yəni sualları çatdırmadı. Çalışın ki, hərəsinə düzgün vaxt ayırın. Hərəsinə 1 saat ayırdınız, heç birinin vaxtına girməyin. Əgər Azərbaycan dilindən sualları tamamlaya bilməmsinizsə, eybi yoxdur. Keçin riyaziyyatı ingilis dilini eləyin. Əlavə vaxt qalsa, keçin təzədən Azərbaycan dilindən eləyin. Çünki bunlar hamısı paralel getməlidir. Deməli dostlar, ikinci edilən səhv bundan ibarətdir ki, açıq suallarda ətraflı şəkildə izah yazmamaqdır. Demək olar ki, dostlar, bu metod riyaziyyat fənninə daha çox keçərlidir. Yəni, riyaziyyat imtahanında bir açıq sual var idi ki, mən o sualı yaza bilmirdim, hər yolunu bilmirdim, amma düsturunu bilirdim. Yəni, mən o sualı elə ətraflı şəkildə izah eləmişdim ki, mənə verilən hissədə. Düsturunu yazmışdım, düsturdan düstur çıxarmışdım, amma hər yolunu eyə bilməmişdim. Onunla belə mənə yarım bal vermişdi. Yəni, siz heç nədən bal qazandınız. Ona görə də sualı bilmirsinizsə, yəni onu izah edin, ətraflı şəkildə yazın ki, bunu imtahanı yoxlayan şəxsə sizə ən azından bir bal verəcək. Qatılıram. Və dostlar, sizə verəcəyim əsas məsləhət və motivasiya ondan ibarətdir ki, çalışın ki, kim nə deyirsə desin, sizin hazırlıq prosesinizə təsir göstərməsin və qazandığınız uğurları da heç kimlə bölüşməyin. Çünki bu həqiqətən də çox önəmli bir məqamdır ki, biz hər hansısa bir uğurumuzu başqalarına bölüşərkən ürəyimiz təmiz olduğu üçün düşünürük ki, həmin şəxs də bizim uğurumuza qarşı sevinəcək. Lakin bəzən bu belə olmur. Həmin şəxsə qarşı paxıllıq duya bilir və yaxud da başqa mənfi enerjilər ötürür. Ona görə də bütün bu enerjilərdən qorunmaq üçün və öz yolunuza fokuslanmaq üçün çalışın ki, heç kəsə uğurlarınız barədə məlumat verməyəsiniz və heç kəsin də fikirlərinin sizin həyatınızda yeri olmasın. Çalışın ki, öz qərarlarınızı özünüz verib, həmin o qərarların arxasında da getməyi bacarasınız. Çünki mən 7 ay hazırlığa getmişəm və mənim qohumlarım, çevrəmdə olan bir çox insanlar mənə deyirdilər ki, sən 400-500 bal yığsan biz sevinərik. Yəni inanmırıq ki, sən yuxarı bal toplayarsan. Amma halbuki mən hər zaman bilirdim ki, 600-ü ötəcəm. İçimdə bu duyğu və bu his var idi. Sadəcə olaraq bunu qohumlara demirdim ki, onlara da qoy sürpriz olsun. Və beləliklə həqiqətən də dediyimi
elədim və 600 balı ötdüm. Və bundan sonra mənim həmin o sənə inanmırdıq, yəni necə bacardın deyən qohumlarım başladılar məni təbrik eləməyə. Ona görə çalışın siz də bu uğurlu taktikadan istifadə edəsiniz. Çalışın uşaqlar, motivasiyanız olsun. Yəni motivasiya nə qədər çox olduqca, o qədər də siz disiplininizi yüksəldəcəksiniz. Yəni bu günlərim riyaziyyatda işlədim. Axşam heç bir şey eləməyim, yatın, elə bir şey eləməyin. Çünki yəni sayılı günlər qalır. Siz məsələn mən həmişə özümü motivasiya eləyirdim ki, bir ay əziyyət çəkəcəm və daim bəhrəsini görəcəm. Ona görə də dişinizi sıxın, bir ay dayanmadan çalışın. İmtahanı verəndən sonra özünüzə istirahət vaxt ayıracaqsınız. Yəni imtahan bir dəfə olan şeydir. Ona görə də çalışın ki, səhviniz olduqca onun üzərində çalışın. Təkrar test toplusunun, testlərlə tanış olun və imtahanda yaxşı keçsəniz, bu video tezdən qayıdıb yorum yazarsınız ki, hə, bu videoyu biz əvvəl izləmişdik. Və dostlar, hər şeydən öncə, belə deyim də, siz imtahanlara hazırlaşdığınız dövrdə və yaxud da hər hansı bir çətin prosesdən keçərkən həmin prosesi keçdiyiniz və artıq hər şeyin uğurlu olduğu, hər şeydə rahata çatdığınız bir məqamı təsəvvür edin beyninizdə. Məsəl üçün gecə yatarkən mən bunu eləyirdim. Həmin o əzablı günlərdə, yəni çətin günlərdə mən uğur qazandığımı, 600 balı ötdüyümü, Bakı dövlətə daxil olduğumu, oraya podruqamla gedib gəldiyimi daima hər gün yatanda xəyal edirdim. Və bu həqiqətən də belə oldu. Mən də o balı topladım, podruqam da o balı topladı və ikimiz də eyni universitetdə, eyni, yəni olmasa da yan qruplarda eyni ixtisasda oxumağa başladıq. Yəni bu işin əsas tərəflərindən biri də əslində xəyal eləmək və istədiyiniz bir şeyin reallaşmış şəkildə təsəvvür eləməkdir ki, bu insanı daha da ruhlandırır və insan artıq bundan sonra belə deyim də o çətinliklər onun gözünün önünə gəlmir. Çünki həmin o xoşbəxt anınız sizin ağlınıza gəlir. Yəni ola biləcək xoşbəxt anınız sizin ağlınıza gəlir və siz hər şeyə daha məsuliyyətli və daha ciddi şəkildə yanaşırsınız. Və dostlar, bizdən bu qədər məsləhətlərimizi sizinlə bölüşdük. Nə probleminiz olsa da yorum hissəsinə yazın, biz sizə dəstək olacağıq. Məsləhət bizdən, necə deyirlər, hərəkət sizdən. Sağ olun.